Xalq artisti Ağadadaş Ağayevin Space TV-də Kamran Həsənlinin onda başladıq verilişində teleaparıcı və ictimai TV-nin musiqi əyləncəli və xüsusi layihələr departamentinin direktoru Lamiyə Ələkbər qızına qarşı ittihamı geniş müzakirələrə səbəb olub. Belə ki, xalq artisti seçkilərlə bağlı təşkil olunan konsertə gəldiyini, lakin ona qarşı qərəzli münasibətlərlə qarşılaşdığını iddia edib. Bu açıqlamasında yapın xətti ilə konsertə getdim. Orada 4 saat oturmuşam. Daha sonra Siyavuş Novruzova deyə bilər ki, Ağaddaş gəlməyib. Bunu Lamiyə adlı xalda bir qız deyib. Gördüm, konsertə bağladılar. Oturub maşınıma getdim. Qəddar zarafat ediblər, haqqında alacaqlar deyib. Məsələ ilə bağlı Primetime Az saytına danışan Lamiyə Ələkbər qızı xalq artistinin açıqlamasını təkzib edərək, məsələnin tamamilə başqa cür olduğunu bildirib. Ağadadaş Ağayevin söhbət açdığı konsert 11 aprel tarixində baş tutub. Onu da Xəzər TV canlı yayımlayıb. Kanal Yeni Azərbaycan Partiyasının təşəbbüsü ilə və birbaşa təqdim etdiyi siyahı ilə müğənniləri orada dəvət edib. Mən sözügedən konsert haqda, Ağadadaş müəllimlə heç tanışmamışam da. Ağadadaş Ağayev konsert günü gəlib və öz avtomobilində əyləşib. O heç bir özləmə otağına keçib, orada olan həmkarları ilə də görüşməyib. Yəni, mən onun gəlib-gəlmədiyini görmədim belə. Tədbir zamanı televiziyalara nəzarət və rəhbərlik edən Lamiyə Ələkbər qızı açıqlamasının davamında Ağadadaş Ağayevin yalan danışdığını və konsert zamanı təşkilatçılara şərt qoyduğunu da bildirib. Konsert bitənə yaxın Xəzər TV-nin prodüseri Rizvan onunla bir də əlaqə saxlayıb və məkana gəlməyini istəyib. Xalq artisti də prodüserə cavabında ya konserti mən bağlayıram, ya da sob gedirəm deyib. Canlı yayımla təqdim edilən konsertin bitməsinə az qalmış, kulisdə xalq artisti Faiq Ağayev, şəxsi avtomobilində isə Ağadadaş Ağayev olub. Ağadadaş Ağayev məkana gəlməkdən imtina edib və bunu belə izah edib. Faiq Ağayevi səhnəyə çıxarın oxusun, daha sonra mən çıxıb konserti bağlayacam. Əks halda mən bu konsertdə oxumuram. Onun konserti bağlama problemi var idi. Düşünün ki, canlı konsert gedir. Ağadadaş Ağayev gəlmədiyi üçün məcburən Şeron qrupunu ikinci dəfə səhnəyə çağırdıq. Ağadadaş Ağayevə görə konsertin proqramını bozduq. Bunu ikinci dəfə də edə bilməzdik. Yəni konserti süni şəkildə uzatmaq olmazdı. Lamiyə Ələkbər qızı xalq artistinin onu tanımaması və xallı qız adlandırmasına da münasibət bildirib. Lamiyənin 23 illik televiziya stajı var. O 11 il Azərbaycan Dövlət Televiziyasında çalışıb. 11 il Lider TV-də direktor müavini vəzifəsini icra edib. Hazırda da İctimai Televiziyanın Musiqi Əyləncəli və Xüsusi Layihələr Departamentinin direktorudur. Ağadadaş müəllim dəfələrlə həyat dərzi verilişimdə qonaq olub və ünvanıma xoş sözlər deyib. Bəs necə oldu ki, işi düşəndə Lamiyə xanım deyir, belə hallarda xallı qız oluram? Xallı və arıq olmaq ayıb bir şey deyil, ayıb yalan danışmaqdır. Dəfələrlə konsertlərin rəhbəri mən olanda Ağadadaş Ağayev tədbiri bağlayıb, indi isə məni tanımır. Mən Lamiyə Ələkbər qızıyam, yəni atamın adı Ələkbərdir. Və əgər 23 il ərzində Ağadadaş müəllim məni tanımayıbsa, buyursun gəlsin tanış olaq.